qiyməti qaldırılacaq. Hal-hazırda 30 qəpiyə olan gediş haqqı 45 qəpik, 50 qəpik civarında olacaq. Ola bilər bəzi hallarda 40 qəpikdə olsun. Yəni marşrutun qiyməti 30 qəpiyə marşrut 45-50 qəpiyə arası qaldırılacaq. Buna səbəb olaraq Bakıdakı marşrut xəttlərinin, marşrutların, xəttlərin, o şirkətlərin 80% -indən çoxu Mehrman Əliyevanın idarəçiliyindədir. Və bu gün Mehriban Əliyeva göstəriş verib ki, marşrut qiymətləri qaldırılsın. Tarif şurası, sur şurası hərəkətə keçibdi və avtobus qiymətlərinin qaldırılması barədə tarif şurası bu gün toplantı keçiribdi. Toplantıda qərar qəbul edilibdi. Sadəcə bu yaxın vaxtlarda qərarları açıqlayacaqlar. Mehriban Əliyeva marşrutların qiymətini qaldırdı. Dəyərli vətədaşların, dəyərli soydaşların